Mehriban Əliyevadan Qubadlı şəhərinin işğaldan azad edilməsi ilə bağlı paylaşım. Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyeva Instagram hesabında Qubadlı şəhərinin işğaldan azad olunması münasibəti ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının bir sıra kəndləri və Qubadlı şəhəri işğaldan azad edildi. Bu münasibətlə bütün xalqımıza səmimi təbriklərimi çatdırıram. Hər bir yeni qələbənin əldə edilməsi əskərlərimizin qəhrəmanlığı, şücaəti, cəsarəti, igidliyi və mətanəti sayəsində mümkün olur. Onların hər birinə hədsiz dərəcədə minnətdaram. Uca Tanrı ordumuzu, xalqımızı, vətənimizi və prezidentimizi qorusun. Qarabağ Azərbaycandır. Mehriban Əliyeva yazıb.